Hər vaxtınız xeyir olsun Qurban müəllim. Necisiz? Mən sizin Jironovskiy olan cavabınıza mən 4 dəfə qulaq asmışam. Əvvəldən axıracan. Sadəcə mənə ləzzət eləyib. Mən sizə təşəkkür eləyirəm. Sizin o dərin zəkağınıza görə, sizin o 2 cavabınıza görə, sizin o Şah Abbasdan gətirdiyiniz misala görə, ümumiyyətlə hər şeyə görə. Mənim ağlım kəsəndən Mən e, dilimi çox sevmişəm. Mən 3-cü sinifdə oxuyarkən e, sadəcə nə vaxt bilirəm sizin vaxtınız yoxdur, nə vaxt vaxtınız olar, onda qulağa asırsınız. Mən 3-cü sinifdə oxuyanda bizim müəllimlərimiz Gürcüstanə ekskursiyaya getmişdilər. Qayıdıb ordan gələndə danışdılar ki, mən eşitdim ki, 3-cü sinifdə oxuyurdum. Eşitdim ki, orada e, ümumiyyətlə heç yerdə gül çiçəyi sular vardı, çörək xiləb, yəni tərcümə ilə yazılmır. Mən o barədə onun ətrafında nə qədər fikirləşirdim. Mən nə qədər düşünürdüm o o barədə. Ümumiyyətlə tələbəlik dövrümdə də, yəni məktəbçi dövrümdə də e, hər dövrdə mən onu fikirləşmişəm ki, nəyə görə mənim ölkəmdə çörək sözü mütləq tərcümə olunub xəlib yazılmalıdı. Gülsviti, sularvadı niyə belə bucır yazılmalıdı? Yəni mən onu həmişə fikirləşmişəm. O mənə həmişə ağrıdı ürəğimi. Və mən həmişə də demişəm ki, əsl Azərbaycanını, əsl Azərbaycanını başqa dildə, əcnəbi dildə ə, aksentlə danışmalıdır. Hərdən düzdür. Bizə də deyirlər ki, ə, biz nəyə görə "Вы хорошо нормально нормально владеете русским языком, а вот говорите только азербайджанским, бакинским акцентом". Ну, yaxşı edirik. Ona görə ki, ə, bizim mənim aksent, mənim mən nəyə görə maksimum Moskvski aksentlə danışmalıyam? Niyə ki, Mənim bəs Bakinski aksent. Niyə Moskvada mən yaşayıramsa da hansısa bir e, səbəblər ucubatından, yəni ki, müsbət e, səbəblər ucubatından. Mən nəyə görə burada gəlib yaşayıramsa, mən harda yaşasam da mən Bakılıyam, mən Azərbaycanlıyam e, və mən öz e, başqa əcnəbi dildə aksentlə danışmalıyam. Şevat nacənətkə ömrü boyu aksentlə danışırdı, o stilində, hətaram-pətaram danışırdı. Yəni siz hamıya ötgəm cavab verdiniz Qurban müəllim. Mən sizə o qədər təşəkkür eləyirəm. Mənim gözəl qardaşım, mənim üzü nurlu qardaşım. O gün yoldaşım işdən gələndə deyirəm ki, gəlsən də qulağaz, ə, Qurban müəllim gör necə gözəl danışır, gör necə gözəl cavab verir. Sətiraltı söyüşlərlə mədəni sövhüşlərlə gör necə cavab verib Jaranovskiyə. Ona da qulaq asdırmışam. O, o qulaq asmışdı oturub bir yerdə. Mən bu sözləri, mənim sizdən heç kim nəyi keçmir. Yəni ki, mən e, o qədər bir xəsis adamam. Elə bir xəsis adamam. Mən ə, hansısa bir sözü, hansısa bir komplimentimi deyim, nə idi? Mən əstağfirullah kompliment demirəm. Kompliment bizə kompliment yaraşmır. Biz moylubin pravdo. Komplimentlər komplimentləri nə bilim yaltaqlananda deyirlər. Komplimentləri nə bilim işi keçən adamlara deyirlər. Bizim bir-birimizdən əstağfirullah işimiz keçmir. Bir-birimizdən asılı deyilik. Mən ürəkdən gələn sözlərimi sizə deyirəm. Dir, şirin olur, gözəl olur. Ürəklərdə bişəndə söz. Amma necə qışqırmayım, ürəyimi deşəndisiz. Mən e, sö ürək söz ürəyimi deşəndə bax bucır danışıram. Mən e, həqiqət o vaxt insana deyirəm ki, ona layiq olsun, Qurban müəllim. Son olaraq da Bəxtər və Həbsadənin kiçik bir e, bir neçə satırını demək istəyirəm. Mənim ana dilim Mənim kimliyim, pasportum, özümə öz hakimliyim. Mənim mənliyimin füsünkarlığı, danışan kamalı ağlıdır dilim. Millətin varlığı, xalqın varlığı sənin varlığına bağlıdır dilim. O həqiqəti söyləyən dilimiz heç vaxt yorulmasın. Heç vaxt onu qırmasınlar. Sizə oğullar arzulayıram. Sizi qardaşım kimi ən doğma bir insan kimi bağrına basıb öpürəm Qurban müəllim uğurlar arzulayıram